Kollektivin bu dəfəki buraxılışında vacib olan bu məsələlərə toxunulacaq. 1. Bu dəfəki pensiya artımı kimlərə şamil olundu? 2. Sığorta prinsiplərinin pensiya təminatında əsas vacibliyi nədir? 3. Pensiya təminatı sisteminin rəqəmsallaşdırılması kimin xeyrinədir? Realın obyektivindən baxırsınız. Pensiyalar 11,4% artırıldı. Pandemiya dövründə pensiyaların artırılması isə xüsusi əhəmiyyət kəsb etdi. Elə bu dəfə obyektivdə bu mövzuda danışacağıq. Prezident İlham Əliyevin sərəncamı ilə təsdiqlənmiş Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlər 2021-2030-cu illəri əhatə edən yeni strateji mərhələdə sosial ödənişlərin artırılması tədbirlərinin davam etdirilməsini nəzərdə tutur. Ölkə başçısının yeni imzaladığı 5 fevral 2021-ci il tarixli sərəncamı ilə pensiyaların indeksləşdirilərək artırılması da artıq bu prosesə elə ilin əvvəlindən başlandığını göstərir. Pensiyanı yanvar ayından etibarən artımla alan pensiyaçılardan biri də elə Ağaverdi dayıdır. Onunla dost agentliyində rastlaşdıq. Ağaverdi Hümbətov kartı yararsız hala düşdüyünə görə dost agentliyinə üz tutub. Əgər bu 30 il bundan qabaq olsaydı, 30 il bundan qabaq, belə bir şeyə görə, belə bir karta görə, bəlkə 30 daha gəlib getməliydim. İndi şükür Allaha, çox gözəl sistem yaradıblar, heç bir incilik yox, rahat. Valla, bir adam baxırsam, tam başqa cürədir. Çox razı, çox. Pensiyanı artımdan aldınız yoxsa? Artımla almışam, bəli. Pensiyamda 23 manata kimi artdı. Elə bir ki, avradım. Haradasa 260 manat, 285 manat, 290 manat belə alacağım. Bunun artımı ola bilər. İndi kimsə deyirsə ki, məsələn 200 manat alıram, 200 manata bu 23 manata yaxın artım eləyir də. Ola bilsin, kiçik rəqəm kimi görülə bilər, amma bu dövlət büdcəsinin 441 milyon manat pul deməkdir. Təsəvvür edin ki, yəni yarım milyarda qədər əlavə vəsait. Çünki bu 93% pensiyonerləri əhatə edir. Bizdə 3 qrup pensiyacılar var da. Deyək, yaşa görə əmək pensiyası alanlar, deyək ki, əlilliyə görə əmək pensiyası alanlar və ailə başçısını itirməyə görə əmək pensiyası alanlar. Bu ildə belə deyək, artımlar 2 rəqəmli oldu. Heç, məsələn, 17-ci ildə bu 5.7 olmuşdu, 18-ci ildə 3% olmuşdu. Amma indi bundan çox olan halda olub, məsələn 20-ci ildə 16,6%. Amma bu il 11,4% artım oldu və bu da ölkə üzrə orta əmək haqqının artımı və ilə götürülüb. Ölkə üzrə bilirsiniz, ötən il 2,8% inflyasiya qeydə alınıb, amma orta aylıq əmək haqqında artım həcmi ilə götürəndə 11,4% artım. Bilirsiniz ki, bizim ölkədə pensiyanın minimum həddi 200 manatdır. Maksimum isə 18 mindən də çoxdur, yəni deyiblər. Belə hətta pensiya alanlarımız da var. Orta pensiya isə bizdə götürülür, məsələn, təxminən 300 manat. İndi bir ölkələrlə müqayisə eləyəndə biz birinci üçlükdəyik. Yəni bu pensiyalara görə ümumiyyətlə birinci üçlükdə bəzən ikiyə keçirik, bəzən üçə düşür və s. Yəni o da olur, o deyək əsasən ölçüləndə dollar ekvivalenti ilə hesablayırlar o MDB üzrə, ya ümumiyyətlə Avropa üzrə və s. hesablananda onun kursuna müvafiq olaraq o yer dəyişmələr ola bilir. Bilirsiniz ki, pensiyalar artırıldı. Artırıldı və artımdan çox razıyam. Çox sağ olsun o artımı artıranlar və ümumiyyətlə mən də həm kimi prezidentimizə çox sağ ol deyirəm ki, biz pensiyonerləri yadından çıxartmış. Bəs pandemiya dövründə bu artımın olması sizə necə təsir göstərdi? Əlbəttə yaxşı bir təsir. Hamıya yaxşı təsir göstərdi. Hamı səbirsizliklə gününü gözlədi. Allah canı sağ olsun. Artıq da prezidentin dövlət başçısına bir daha eləyir. Pandemiya dövründə sizə bir dəstək oldu mu? Bəli, əlbəttə nəsə, əlbəttə çox sağ olun, gözəldir. Çox razıyam, ümumiyyətlə, bu dostdan çox razıyam. Bundan ikinci dəfə də gəlirəm. Gələn kimi də asanlıqla, problemsiz həll olunur. Çox sağ olsun, elə oğlum da yaxşı qarşıladı. Təşəkkür edirik. Artımdan mı aldınız siz? Almışam, razıyam. Çox sağ olsun hökumətimiz, prezidentimiz. 44 günlük vətən müharibəsi və pandemiyanın yaratdığı problemlərin ölkə iqtisadiyyatına vurduğu zərərdən kifayət qədər yazılıb və danışılıb. Buna baxmayaraq, həssas qrup olan təbəqələrə pensiya və sosial ödənişlərin verilməsində problem olmayıb. Əksinə, bütün ödənişlərdə ciddi artım dinamikası var. Biz rəqəmlərə diqqət etsək, görərik ki, ümumilikdə 2020-ci ildə əvvəlki illərə nisbətən
bu sosial ödənişlər təqribən 20%-dən artıq artılmışdır. Bu da rəqəmlərlə təqribən 1 milyard manat vəsait eləyir. Ümumilikdə 5 milyard 743 milyon manat 2020-ci ildə sosial ödənişlərə belə deyək ki, vəsait ayrılmışdır. Bütün sahələrdə əsas təbəqə minimum pensiya alanlar və orta pensiya alanlardır. Yəni belə deyək ki, hər hansı bir ölkədə ola bilər ki, ən yüksək pensiya alan onsuz da bir nəfərdir. Bir nəfərin belə deyək pensiyasının yüksək olması bizim önəmlidir. Bizim əsas göstərici məhz minimum və orta pensiya alanların belə deyək ki, alıcılıq qabiliyyətinin yüksək olması. Biz bilirik ki, indi pensiya çıxanların əksəriyyəti bəziləri belə deyək Sovet İttifaqında yaşamış insanlardır. Onların sığorta haqqları Sovet dövlətinə getmişdir. Eyni zamanda müəyyən indi etiraf edək ki, müstəqillik dövrünün ilk illərində sığorta məsələlərlə bağlı ciddi problemlər yaranmışdır. Yəni belə deyək, sığorta yığımı problem olmuşdur. Yəni bu pensiyaların demək olar ki, böyük əksəriyyəti dövlət öz gəlirləri hesabına ödəyir. Amma artıq bizim sosial siyasətdə də elə bir sistem qurulub ki, insanlar işləyir, əmək haqqı ilə bərabər sosial sığorta haqqları da ödəyirlər. Bu da onu göstərir ki, biz yaxın illərdə insanların pensiya təminatı daha da inkişaf edəcək. Mən buna xüsusən vurğulamaq istəyirəm və elə bunun segmenti kimi mən qeyd etmək istəyirəm ki, məhz bu sərəncamda da yenə də qeyd olunur ki, pensiyaların artırılması ilə bərabər 2,8% şəxsi kapital, pensiya kapitalı da artırılmalıdır. Bu nə deməkdir? Bu o deməkdir ki, əmək haqqı ilə işləyən vətəndaşlar ay bayaq öz şəxsi hesablarına belə deyək kapital yığırlar pensiya çıxmaq üçün. Bu kifayət qədər böyük rəqəmlərdir. Əgər ölkə potensialına və ölkənin real imkanlarına nəzər salsaq, eyni zamanda bu inflyasiya ilə bağlı hansısa bir ciddi mənfi nəticələrə səbəb olmadı. Bax, bunu da mütləq şəkildə iqtisadi effekt baxımından dəyərləndirmək lazımdır. Eyni zamanda biz görürük ki, bu proses ardıcıl şəkildə davam etdirilir. 2020-ci ildə artıq 16,6%-lik bir artım pensiyalarda müşahidə edildi və 1,2 milyon nəfər insana bu şamil oldu. Bu olduqca böyük rəqəmlərdir və eyni zamanda biz unutmayaq ki, bu faktiki olaraq 2019-cu ildəki artımdan sonraki dinamikadır. Yəni ondan da əvvəlki illərlə müqayisəli bir təhlil aparsaq görərik ki, artım kifayət qədər əhəmiyyətli şəkildə formalaşdı. Və nəhayət 2021-ci il biz yenə də görürük ki, ölkə üzrə orta əmək haqqının artımı ilə bərabər pensiya artımı prosesi də reallaşdırılmaqdadır. Bununla yanaşı ünvanlı yardımlarla bağlı da müsbət trendlər müşahidə edildi. Məlumdur ki, milli qəhrəmanlara ödənişlərlə bağlı artım var, şəhid ailələrinə dövlət tərəfindən edilən ödənişlərlə bağlı artım var. Böyük Vətən müharibəsi iştirakçılarına 100%-li artım var. Yəni bütün bunlar onu demək əsas verir ki, ölkəmiz sosial statusa malik olan dövlət kimi mövqeləşmə istiqamətində olduqca ciddi son illər ərzində müsbət keyfiyyət dəyişikliklərinə nail oldu və hesab edirəm ki, bu siyasət ardıcıl şəkildə davam etdirməlidir. Çünki bu bir tərəfdən bayaq qeyd etdiyim o dünya trendlərinə uyğundur və bu bizim ölkəmizin bütövlükdə iqtisadi nöqteyi nəzərdən rəqabət qabiliyyətini artıracaq və digər tərəfdən unutmayaq ki, bu ödənişlər daxili bazarda alıcılıq qabiliyyətinin artırılması deməkdir və bununla da biz həm də iqtisadi inkişafa təkan vermiş oluruq. Qeyd edək ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondu tərəfindən yanvar ayında ümumilikdə 2,3 milyon şəxsə pensiya, müavinət, təqaüd, ünvanlı sosial yardım verilib. Həmin sosial təminat növləri üzrə əhaliyə ötən ilin eyni dövrünə nisbətən 11,9% və ya 51,8 milyon manat çox olmaqla 486,9 milyon manat vəsait ödənilib. Ölkə başçısının sərəncamına əsasən cari ilin əvvəlindən pensiyaların ötən ilin orta aylıq əmək haqqının illik artım tempinə uyğun şəkildə 11,4% indeksləşdirilərək artırılması təxminən 93%, 1 milyon 140 min pensiyaçını əhatə edib. Sərəncamın maliyyələşdirilməsi istiqamətində Dövlət Sosial Müdafiə Fondu tərəfindən aylıq 36,7 milyon manat, illik 441 milyon manat vəsait sərf olunacaqdır. Deməli, 2020-ci ildə minimum pensiya təyin olunmuş, yəni 200 manat təyin olunmuş pensiyaçılarımızın pensiyası 222 manat 80 qəpik, orta aylıq pensiya isə
300 manatdan 329 manata çatdırılmışdır. Deməli, fərdi hesabların sığorta hissəsindəki pensiya kapitalları istehlak qiymətlərinin indeksinin 2020-ci il üzrə 2020-ci ilə uyğun səviyyədə indeksləşdirilərək 2,8% artırılmışdır. Fərdi hesablardakı pensiya kapitallarının indeksləşdirilməsi çox ciddi sosial əhəmiyyət kəsb edir. Əmək müqaviləsi ilə çalışan, sosial sığorta sistemində fəal iştirak edən vətəndaşlarımız üçün bu bir stimuldur. Deməli, onlar təkcə pensiya kapitallarını sosial sığorta ayırmaları hesabına deyil, digər tərəfdən də il ərzində dövlət tərəfindən həmin kapitalların indeksləşdirilərək artırılmasının şahidi olurlar. Və əgər biz nəzərə alsaq ki, sistem 2006-cı ildən fəaliyyətə başlayıb, vətəndaşlarımızın əksəriyyətinin kapitalları 10 minlərlədir və bu məbləğ hər il indeksləşdirilərək artırılması onların gələcəkdə daha yüksək məbləğdə pensiya almalarına şərait yaradacaq. Digər tərəfdən, qeyri-məşğulluq sahəsində fəaliyyət göstərən vətəndaşlarımıza da bu bir mesajdır ki, onlar da öz əmək münasibətlərini qanunvericilik çərçivəsində qursunlar ki, gələcəkdə hər hansısa bir sosial sığorta hadisəsi baş verdikdə onlar da bu sosial təminat hüququndan istifadə etsinlər və onlar da digər sığorta olunan vətəndaşlar kimi yüksək məbləğdə pensiya almaq imkanı əldə etsinlər. Digər tərəfdən, sosial ödənişlərin hər il biz artımını görürük və qeyd etmək istəyirəm ki, ölkə başçısı tərəfindən ötən dövrlərdə sosial islahatlar paketi istiqamətində sərəncam imzalandı və bu sərəncamın icrası ilə əlaqədar əmək haqqları, pensiyalar, müavinətlər, təqaüdlər 2 dəfəyə yaxın artırıldı. Və minimum və orta aylıq pensiyanın alıcılıq qabiliyyəti üzrə Azərbaycan ilk yerdə qərar tutdu. Və bu ildə Azərbaycan minimum və orta aylıq əmək pensiyanın alıcılıq qabiliyyəti üzrə MDB dövlətləri arasında ilk yeri qorumaqdadır. Digər tərəfdən, əgər biz ötən ilin ödənişlərinə baxsaq, görərik ki, deməli, pensiya, müavinət, təqaüd, kompensasiya və ünvanlı sosial yardımın ödənilməsi üçün 20% artıq olmaqla, yəni 1 milyard manat artıq olmaqla 5 milyard 743 milyon manat vəsait ödənmişdi. Bu il bu rəqəm daha da artırılaraq 6,2 milyard manat vəsaitin ödənilməsi həyata keçiriləcəkdir. Bu da göstərir ki, vətəndaşlarımızın sosial maddi rifahının yaxşılaşdırılması, onların həyat səviyyəsinin daha da yüksəldilməsi istiqamətində dövlət tərəfindən düşünülmüş siyasət həyata keçirilir və bu istiqamətdə çox mühüm addımlar atırılır. İndeksləşmə pensiya sıranın 93%-nə şamil olunmuşdur. Qalan 7% isə xüsusi kateqoridən olan şəxslərdir. Hansılar ki, onların pensiyaları, əmək pensiyaları haqqında qanuna əsasən fərqli qaydada hesablanır, yəni əməklərinə bağlıdır. Onların vaxtı ilə işləmiş olduqları vəzifənin əmək haqqı artdıqda həmin şəxslərin pensiyalarının məbləğinə də yenidən baxılır. Məsələn, bu kateqoriya aiddir əsasən hərbi qulluqçular, xüsusi rütbəli şəxslər, prokurorlar, sabiq deputatlar, dövlət qulluqçuları, ədliyyə qulluqçuları və s. Bugün onların pensiyalarının üzərinə əmək haqqlarını nəzərə alınmaqla fəaliyyətdə olan hərbi qulluqçuların və yaxud da xüsusi rütbəli şəxslərin orta aylıq təminat xərcləri, orta aylıq əmək haqqları nəzərə alınmaqla əlavələr hesablanması nəzərdə tutulur. Yəni bu əlavələr də həmin şəxslərin bəyək qeyd etdiyimiz kimi əməkləri artdıqda yenidən hesablanaraq onların da pensiyasının məbləğinə baxılacaqdır. Bundan əlavə bildiyiniz kimi keçən ildən, ötən ildən sosial müavinət yaş hədləri ilə pensiya yaş hədləri yeniləşdirilmişdir. Belə ki, kişilərdə sosial müavinət hüququ 67 yaşda, qadınlarda isə 62 yaşda müəyyən edilmişdir. Artıq ötən ildən kişilərdə 67 yaşdan deyil, yəni pensiya yaşı ilə eyni vaxtda, yəni 65 yaşda artıq onlar sosial müavinət ala bilər. Qadınlar da o cümlədən 62 yaşında çatdı, yəni pensiya yaşı ilə eyni vaxtda. Əgər pensiya olmayacaq, yoxdursa, bu halda onlar da yenidə sosial müavinət əldə edə bilirlər.
Pensiya təyinatının elektronlaşması da artıq bu sahədə işi bir xeyli asanlaşdırır. Belə ki, bu proses sosial.gov.az saytı vasitəsilə həyata keçirilir. Pensiya, təqaüd və müavinət kimi sosial təminat növlərinə hüququ yaranan vətəndaşların müraciət etmələrinə və sənəd təqdim olunmasına ehtiyac qalmadan proaktiv şəkildə onlara həmin sosial ödənişlər təyin edilir. Belə ki, elektron xidmət vasitəsilə ötən il 212 min şəxsə avtomatik olaraq sosial sığorta nömrəsi və bununla da elektron qaydada fərdi hesab açılıb. E-qaydada 95 min təyinat aparılıb. Onlardan 11 mini pensiya, 84 mini müavinət və təqaüd təyinatları olub. Burada o demək deyil, bu vətəndaşın bizim əmək pensiyası hüququna belə malik olması üçün orada yığılan kapitalın hesablanmasında hər hansı bir vətəndaşın çətinliyi varsa, bunun bariz nümunəsi olaraq, yəni hesablanması üçün biz pensiya kalkulatoru proqramını hal-hazırda belə deyək, vətəndaşların istifadəsinə vermişik. Bu pensiya kalkulatorunun köməkliyi ilə vətəndaşlar özləri daxil olaraq sistemə, özləri 2006-cı ildən sonra yığdığı kapital barədə məlumat həm əldə edərək, həm də daxil etdiyi əmək pensiyasının növünə uyğun olaraq hansı əmək pensiyası hüququ yarandığı barədə məlumatı özü əldə edə bilər. Burada da əlbəttə biz daha vətəndaşlara əl çatan etməyimiz üçün bunu yaratdıq e-sosial elektron informasiya sistemində elektron portalda yaratmışıq və portaldan vətəndaşlar özləri daxil olaraq bu məlumatı əldə edə bilərlər. Məsələn, biz digər bir e-sosial xidmətində yaratdığımız digər bir əl çatan xidməti isə götürsək, xüsusi hesabın aktivləşdirilməsi və xüsusi hesaba vəsaitin köçürülməsi prosesidir. Bu xüsusi hesaba vəsaitin köçürülməsi prosesi nəyə görə vətəndaşlara xidmət edir? Ona görə ki, vətəndaşın əgər əmək pensiyası hüququ yaradılana qədər ona tələb olunan sığorta kapitalı, əgər imkan vermirsə vətəndaş əmək pensiyasına əmək pensiyası hüququ yaransın, onda xüsusi hesabın köməkliyi ilə bu lazım olan, tələb olunan vəsaiti ödəyərək özünün fərdi şəxsi hesabında həmin kapitalı formalaşdıra bilər. Və buna əsasən də o özünün minimum əmək pensiyası hüququ yarada bilər. Məsələn, bugün biz əgər əvvəllərə baxsaydıq, bir pensiyacının indeksləşmə prosesi və ya ümumi indeksləşmə prosesində kifayət qədər vaxt alıcı məqamlar var idi. Amma bugün biz bunu elə etmişik ki, məsəl üçün, biz, əgər bir gün bizə tələb olunursa bunu indeksləşmə prosesini aparmaq, əlbəttə bu bizim elektron informasiya sistemimizdə daha əl çatandır. Bizə tapşırıq gəldiyi anda biz bunu gün ərzində demək olar ki, yekunlaşdırıb, biz artıq tam vətəndaşın əmək pensiyası indeksləşmiş formada ödənişin həyata keçirmək üçün biz bunu bir gün maksimum vaxt ərzində biz bunu edə bilirik. Obyektivdə çatdıracaqlarımız bu qədər idi. Bu dəfəki mövzumuz pensiyalarla bağlı oldu. Növbəti buraxılışlarda daha fərqli mövzularla qarşınızda olacağıq.